gənclər, cəmiyyətin inkişafı onun nümayəndələrinin elmi savadlılıq dərəcəsi ilə düz mütənasibdir desək, yanılmarıq. Bəs elmi savadlılığın artırılması, elmin kütləviləşdirilməsi üçün hansı tədbirlər görülməlidir? Bu sualların cavabını qonaqlarımızla birgə axtarmağa çalışacağıq. Dostlar, studiyamızın qonaqları fizika və dərslik müəllifi Yalçın İslamsadə və eləcə də kommunikasiya eksperti olan Əmin Hüseynzadədir. Hoş gəlmisiz. Hoş gəldik. Çox sağ olun dəvət üçün. Əvvəlcə öyrənmək istəyirik ki, Elm nə üçün vacibdir? Elm savadı nədir? Elmün vacib olmasını şərtləndirən bir çox faktor var. Yəni elm əvvəla bizim müxtəlif texnologiyalar yaradıb müxtəlif üzləşdiyimiz problemləri həll etməyə kömək eləyir. Bu, elmin bir nəticəsidir. Elm bizə təbiəti daha yaxşı anlamağa kömək eləyir. Bu, elmin digər bir nəticəsidir. Üçüncü bir nəticəsi kimi də biz elm savadından danışa bilərik. Elm savadı Ə, çox müxtəlif şəkillərdə tərif olunsa da bütün bu təriflərin ümumi ortaq bir cəhəti var ki, elmin biliklərini ə, fərdi, iqtisadi və ya qlobal səviyyədə qərar alarkən tətbiq etmə bacarığıdır. Yəni ə, elmdə öyrənilən biliklərin konkret aksionlar üçün, hərəkət üçün, doğru qərarlar ə, almaq üçün tətbiq edə bilmə bacarığıdır və bu baxımdan 21-ci əsrin ən mühüm bacarıqlarından biri sayılır. Təşəkkür edirəm. Əlavəniz var? elimin belə deyək də savadın olmaması və yaxud olmağı Azərbaycan cəmiyyəti üçün elə də aktual deyil. Niyə? Hı -hı. Çünki əslində elmi savad var, sadəcə biz onu terminlərlə qarışdırırıq. İnsanların ə, orta təhsili varsa insanın və yaxud da ki, bu hansı edillə nə tanışdır. Sadəcə o bunu həyatda tətbiq edə bilərmi? vaxtı danışa bilirmimi bu haqqda müzakirələr varmı cənab? Bax bu ən əsas problem odur. Bu bunun cəmiyyəti müzakirə olunması və ə, bir başqa məsələ də Ermin belə deyək də nə qədər insanların həyatına təsir eləməsi. Və bu belə deyək də, ə, elmin kütləvləşməsinə təsir göstərən amillərdən biri də biz deyə bilərik ki, mediyadır və yerli medyada biz elmlə bağlı xəbərlər ya da ki, bu mövzuları əhatə edən jurnalist araşdırmalarını çox az rast gəlirik. Yəni bunun səbəbi nə ola bilər? Bəlkə jurnalistlər özlərini bu mövzuları işləməklə bağlı yetərsiz edirlər. Bu hər tərəfli bir problemdir. Yəni təkcə jurnalistərdən qaynaqlanmır. Bəli. Burada elmi cəmiyyətindən kənarda. Bu TS Azerbaijan deyil, bütün dünyada alimlər belə deyək də elmi məşğul olanda qapalı cəmiyyətlərdə yaşayır və bu son 100 ildə dəyişib. Əvvəllər alimlər daha açıq idi, daha Əl. birbaşa insanlarla ünsiyyətə girirdilər, ideyalarını ortaya qoyurdular. Getdikcə bu kommunikasiya daralaşdı və öz cəmiyyətlə öz dilləri hətta formalaşıb. Siz elmi Hı -hı. yazıları götürsəniz, yəni adi oxucunu başa düşmür. Əfsus ki. Ona görə ortada kommunikatorlar olmalıdır. Kommunikatorlar həm də jurnalistlər ola bilər. Jurnalistlər başa düşməli də əlbəttə bu elmi dili başa düşməlidir, insanlarla ünsiyyət etməlidir, amma jurnalistlər yalnız elmi kommunikatorlar belə deyək, jurnalistlər deyil yalnız, başqa kommunikatorlarda olmalıdır. Bura filmlər daxildir, bura incəsənət daxildir, bura muzeylər daxildir və s. və elə oxu. Jurnalistlərin seçinə gəldikdə bəli əlbəttə ki bu sahədə hansı təlimlər olmalıdır? İnsan düz başa düşsün. Yəni məsələn bir problem var. Mən konkret bir problemi deyim. Eee bir elmi mövzunu götürüb, yaxdı psevdo elmi götürüb siz müqayisə edə bilməzsiz. Yəni yan-yana qoya bilməzsiz. Eyni tələziyə qoymaq olmaz. Deyək ki, jurnalistika prinsipi belədir. Siz bir tərəfi götürürsünüzsə, digə tərəfi göstərməlisiniz. Amma desək ki, deyə peyvand insanlarda autizm yaratmış. Bu, yəni elmin yanaşmasıdır. Hı hı. Ə, digər tərəfi və materialı göstərməli də axı jurnalist. Götürüb göstərsə ki, bəziləri deyir ki, "Bəs yaradır." Bu artıq əslində guya balans kimi görsənir. Amma elmi kommunikasiya cəhətdən bu balans deyil. Dünyanın ən aparıcı alimləri, ən çox sayda alimlər məhz birinci tərəfi deyir. Yəni autizmin yaratmadığını deyir. Hı hı. Yəni bu yalançı balans problem yarada bilər. Bu məsələlər əlbəttə təlimlər də vasitəsilə, dərslər vasitəsilə və yaxud da ə, digər kommunikasiya vasitələrinə çatdırılmalıdır. Deməli, ə, sosial məsuliyyət hissi bizim cəmiyyətdə çox zəyifdir, çox zəyif inkişaf edib. Buna görə bizim mətbuat orqanları artıq ə, cəmiyyətdəki bütün istehsal olunan biliklər, məhsullar istər bu incə sənət məhsulu olsun, istər xəbər şəklində jurnalistika məsul olsun. Minimum ortaq məxrəcə hesablanıb. Yəni jurnalistikanın bu gün bir sosial məsuliyyətisi yoxdur. Bu əlbəttə ki, səbəb-nəticə əlaqəsi qapalıdır. Elmi bilmədikləri üçün elmin əhmiyyətini bilmirlər, elmin əhmiyyətini bilmədikləri üçün də elmi kommunikasiya eləməyə ehtiyac görürlər. Ona görə bu gün jurnalistika əsasən ə, diqqət çəkəcək o informasiya axışının içərisində o oxucunun ora E, klikləməsinə səbəb olacaq, IP qazandıracaq ucuz, provokativ, e, sensatsionall xəbərləri mətbuatı açırsınız. Dünya dağılır, fəlakətdir, hər yerdə nəsə qeyri-adi hadisə baş verib. İstəzsəmiz insanın marağını cəlb edir, amma baxırsınız ki, əslində bir çox hadisə e, mül çəkdən fil düzəltməkdir. Ona görə e, bu işdə mətbuatın üzərinə əslində böyük rol düşür. Amma təəssüf ki, mətbuat bu e, funksiyasını, bu sosial məsuliyyətini hələ ki, anlamır. Aha, və həmin o əslində real olanlar, o gerçəklər çətin dildə və elmi üslubda adətən təqdim olunduğu və həmin o konspirasiya nəzəriyyələri isə daha sadə dildə o ə, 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 ə. itirajlandığı üçün insanlarda sadə dildə olana inanırlar, başa düşdiklərinə görə. Dediğiniz doğrudur, yerləri. amma bu kommunikasiyanın çox ı, usta qələmləri var, istər jurnalist <həm> kimi, alimlər var elmi kommunikasiya edirlər və ya alim Ə, çox məşğul olduğu üçün bəzən jurnalistlər gedib onlardan müsahibə götürür və ya onların gördükləri son əhəmiyyətli bir işi öyrənirlər və onu özünün də bazası olduğu üçün geniş oxucu kütləsinə çatdıra bilirlər. Bu elmin kommunikasiya edilməsi əslində qəliz texnologiya ilə danışmaq deyil. Orta məktəb təbiət fənlərini normal oxumuş bir insana ə, o elmdəki ciddi nəzəriyyələri, o fundamental həqiqətlər sadələşdirərək müxtəlif analogiyalardan, oxşarlıqlıqdan, sadələşdirilmiş diaqramlardan istifadə edərək mahiyyətə çatdırla bilər. Jurnalistlərdə deyil təkcə problem. Həm də alimlərdədir. Yəni alimlər hardadır bizdə? Elm akademiyasında, universitetlərdə və yaxud da özəl hansı çox az şirkətdə və yaxud da təşkilatda fəaliyyət göstərən belə deyək də, müstəqil alimlər qrupudur. Onlar özləri kommunikasiya edə bilmir. yəni, bilmirlər. Yəni birmillər necə çıxsınlar medyaya? ə, yəni ekspert çalmaq üçün nələri ölməlidirlər? Əm və cümlələri necə qurmalıdır? Belə deyək, çox sadə məsələlərdə bir jurnalistin bildiyi, amma alimin bilmədiyi, hər iki tərəfdən çatışmazlığı var. Elmi kommunikasiyası üçün dediyim kimi başqa vasitələr də var, amma alimləri cəlb edir jurnalistlər, deyək ki, Harvard və ya verilishlərə, yaxud da ki, digər jurnallara. Elmi jurnallarla oğlum və qızım üçün onlar balaca olanda jurnal axtardım. Azərbaycanda tapmadım ya yəni, bir neçə gündən qəvə. Onda Türkiyədən belə bilim çəçuğu var və sair TÜBİTAK-ın buraxdığı jurnallardır. Əfsusca Azərbaycan da elə jurnal yoxdur. Yəni davamlı olaraq elmi materialı maraqlı dildə, çox sadə və ən vacibi təkcə çatdırmaq deyil, bir tərəfli deyil, iki tərəfli kommunikasiya yaradır. Yəni hə? uşaq orada nə isə edə bilər. Yaxud böyük adam nə isə ora ə, öz töhfəsini verə bilər. Bu çox vacibdir. E, yəni tapdım yalnız bir Azərbaycanın bir ortada National Geography kids rəhildi bir çox qısa müddətə. Yaxşı jurnal idi uşaq balaca körpələr üçün, amma sonra o da dayandı. Və yerli jurnalların belə deyək, daxilində dərç olunan yazıların bəzilərində kütləlliyi yoxdur, yəni anlaşılan dildə deyil. Bəzilərində isə elmliliyi yoxdur. Burada məsələ belədir ki, bizim nəşriyyatların böyük əksəriyyəti mətbuaat. Onlar hazır bazara axdırılır. Əgər görsələr ki, elmi kütləvi kitablara maraq var, kitabı nəşr eləyirlər və sıfırlara satışı maraqlıdır. Bu praktika dəfələrlən təkrər olunub. Yəni onlar elmi kütlə və ədəbiyyat haqqında təsəvvür olmayanda heç biri bu təşəbbüsü etmədilər. Yəni nəşriyyatın əslində normalda yəni, funksiyası, əgər o məktəb deyilsə, yeni yazarları, yeni janrları, yeni əsərləri tanıtmaqdır. Sadcə onu nəşr eləyib, ha hə, mən nəşr eləmişəm, siz də almaq məcburiyyətindəsiz. Mən ictimai maraqla iş görürəm kimi minnət qoymaq deyil o həmin o kitabların müzakirəsini təşkil eləməliydi. Və hmm. artıq xaricdən də ə, həmin o ə, jurnalların yeni nəşrlərini gətirmirlər. Mən əvvəl alırdım hmm. amma artıq baxıram ki, həmin o nəşrlərdir, köhnə nəşrlər. Yəni onlar bir müəyyən bir tələb yaranmışdı, maraq hmm. yaranmışdı. O həmin olsa da o, o marağı hmm. sırf bazar mənṭiqi ilə alıcılar alım-satım bununla da saxlayırlar məsələn. Hmm. Məsələn bəzi nəşriyyatlar və ya mətbəa orqanları bu maraqlı ə, oxucu kontingentini də formalaşdırmalıdılar. Bəli. Buhardan gələcək, yəni öz-özünə baş verməyəcək. Onlar gözləyir ki, orada bir maraq yaransa, oradan mən necə marketinq maraqlarımı təmin edə bilərəm. Hı -hı. Yəni ona görə biz bayaq sosial məsuliyyət hissindədik ki, elm insanın indiyə qədər yaratdığı ən mütəbər ə, bilik əldə etmə və qərar vermə mexanizmidir. Hı -hı. Və bu mexanizmin cəmiyyətdə ə, etibar qazanması üçün bu hamının Əmin müəllim doğru qeyd eləyir, təkcə sadəcə biz mətbuat görünürdədir deyə, mətbuat daha aktivdir deyə, hamını birləşdirən mətbuat olduğuna görə biz mətbuatdan bunu gözləyirik ki, o alimlərlə oxucular arasında əlaqə qursun. Bəli. Mətbuat da bu funksiyanı ancaq sensasiya arxasında qaçanda, təbii ki, nəticə, ədəbə görsələr ki, bir maraq var nəsə, onu sırf marketinq baxımından qiymətləndirəcəklər. Hı -hı. Ona görə bizdə bu E, məyllər qalıcı olmur, e, sabit olmur. Bir kiçik meyl yaranır, kimsə onu maddi maraq üçün istifadə edir, ondan sonra o iş e, yenə də yarımçıq qalır. İkinci bir məsələ kommunikasiyanın çətinliyidir. Biz ümumiyyətlə cəmiyyət olaraq təkcə elimlə getmir. Oxuyub yazmaq, eşidib anlamaq, e, oxuduğunu anlatmaq bacarığımız çox zəifdir, həddən artıq zəifdir. Yəni biz e, doğru şəkildə maraqlı, cəzb edəcək cümlələrdə qura bilmirik. İfadəba Galileo-nun əsərlərini oxuyursunuz ya da müasirlərdən Karl Saganın. O qədər yazıçıya, o qədər romana, teatra, bədii rəsm əsərlərin, rəsmlərin referansları var ki, Hı -hı. yəni bu insanlar elmdən kənar mövzuları da mütəmadi şəkildə oxuyurlar. Ona görə də o elmi quru ə, çərçivə daxilində deyil, gündəlik həyatla, tarixlə, incə sənətlə əlaqələndirərək təqdim edə bilirlər. Bu da istərsizəmiz oxucuya maraqlı gəlir. Mənə elə gəlir ki Alimlərin əksəriyyətinə elm özü çox maraqlı gəlmədiyi üçün o marağı bölüşmək istəmir. Onlar sadəcə alqoritmik olaraq, mexanik olaraq əksəriyyəti müəyyən hesablamalarla məşğuldururlar. E, əlavə edeyimmi? Buyurun, ya. buyurun. Əlavə edim. Kitablar məsələsinə toxunum və keçid eləyəcəm digər media ə, kommunikasiyalarına. Kitablar deyirəm yaxşı, okey, var. Hardasa var o kitablar, çap olunub. Və Azərbaycan çoxlu sayda kitabxana var yəni hər yerdə qalıb. Amma gəlin baxaq də. Yəni başqa sahələrdə yəni, insanın tələbatı olan sahələr yəni, demək olar ki 7/24 açıqdır, insanlar istifadə edib. Bəs hal, Azərbaycanda heç onca bir kitabxana varmı ki, 7/24 dantsılsın? Həmişə insan nə vaxt istəsə keçsin o kitabı görsün və ya digər multimediya materiallara baxa bilsin. Elm bucür yayılmalıdır. Hı -hı. Yəni həmişə əldə çatan və yalnız Belə deyildi, bir iki yerdə yox, bütün şəhərlərdə heç olmasa olan belə 7-24 kitabxanalar lazım. Bu bir. Digər tərəfdən kitabxana olur, özü, yəni kitabların özü belə deyil, kağız formatlı Əm, elmi təkcə təqdim edə biləcək vasitə deyil. Gəlin baxaq, psevdo elmlə məşğul olan, yalançı elmlə məşğul olanlar hardadır? Onda çap edir, bəli, kitab çap edir, amma daha çox sosial şəbəkələrdədir. Bəli. Və burda zəiflik var Azərbaycan da konkret olaraq. Elmi kommunikasiya yoxdur sosial şəbərlərdə. Yəni mən açım baxım, yəni siz onlarla kanal tapa bilərsiniz Azərbaycan dilindəki düz dünya haqqında danışır TikTokda, B Instagramda, YouTubeda hər yerdə. Bəs elm var, 1-2 nəfər var, ondan məşğul olurlar və onların auditoriyası da var. Auditoriya o deməkdir ki, yəni adamla pul qazanır. Yəni bu marketinqi var. Ümumiyyətlə elmi kommunikasiya marketinqi Zə hətta baxmaq lazımdır. Bunun satışı varsa, mə, dediyiniz kimi, onda bu xeyirli olacaq, amma təhsil kitab sahəsində yox. Başqa sahələrdə, yəni adamlar harda dənsə, biz onların Hı -hı. da onunca getmələr. Onda çox maraqlı bir məqama toxunduz. Biz istər kütləvi informasiya vasitələrində, istərsə də sosial mediada ekspert kimi birini dəvət eləyəndə, elmlə bağlı olan mövzuları işıqlandırmaq üçün, ya da biz özümüz auditoriya olaraq onları dinləyəndə, izləyəndə, kimi seçməliyi, kimi müsahibə olaraq danışdırmalı, ya da kimə qulaq asmalıyıq? Hə, əslində çox çətin məsələdir. Yəni birinin ekspert olması, yəni o prosesin özü çox uzun prosesdir. Və onun ekspertlikdən daha sonra influencer-a çevrilməsi məsələsi var. O influencer olandan sonra isa digər problemlər ortaya çıxır. Çünki adam başlayır tamamilə başqa mövzularda danışmağa və beləlikdə o çevrilir, o özü əmtəyə çevrilir. Amma ekspert səviyyəsində birinci əlbəttə ki, çoxlu əfəsüzcülə belə ekspertlər var ki, hər mövzuda danışırlar ha hə, bu başqa məsələdir. Amma ə, ekspert olması üçün əlbəttə ə, dediyimiz kimi elmi cəmiyyətdə kommunikasiyanı öyrətmək lazımdır. Yəni mm -hmm. konkret olaraq proqram olmalıdır ki, öyrədilsin. Maarifləndirmə olmalıdır. Mütləq olmalıdır. Digər məsələ e, alimləri təcrübə verilişə çağırmaqdan çox getmir. Yoxsa onlardan söz alın. Elmin başqa cür kommunikasiya olunması vacib. Məsələn, ə, mənim bir fikrim var bununla bağlı. Ə, televiziyalar pul ayırılır. Yəni, həm dövlət televiziyaları, həm özəl televiziyalar bula ayrılır. Bunun məqsədi yəni sadəcə televiziya yaşasın deyə və yaxud yayımın formatına görə verilir. Amma bunun bir hissəsinin müəyyən faizində, yəni 30%-ni məcburi şəkildə elmi kommunikasiyaya yönəltcə. Yəni orada bir yazılsa ki, mütləq yönəldin. Onda alimlər cəlb olunar o verilişlərə, bir məsləhətçi kimi və s. və çoxlu yeni kohorta deyir. Yeni qrup formalaşar ki, bu komandanın bir üzvü olarlar yani. Hə, yəni bu iki tərəfli olar. Bəli. İki tərəfli kontakt olar və inkişaf edir bu sahə. Bu yaxında bu qızılca pandemiyası oldu. Bir neçə uşaq dünyasını dəyişdi təəssüf ki. Bax məsalan o um, hadisə yetərincə analiz olundu mu sosioloji baxımdan? O valideynlər niyə görə peyvənd vurdurmaqdan imtina etdilər? Mən konkret bir neçə nəfərdən soruşdum bir şəxsə iki pediatr uşağını göstərdiyi ki, pediatr deyib ki, peyvənd vurmu. Yəni israrlı şəkildə peyvənd vurmayın və gələcəkdə müəyyən fəsatlardan danışın. Və o insanın uşağı indi bir çox infeksiya xəstəliyi riski altındadır. Hı -hı. Biz bunu səbəbini axtarmalıyıq ki, bu problemlərin səbəbi hardan qaynaqlanır və cəmiyyətə çoxaldım şəkildə izah etməliyik ki, ilm savad olmadığıda, cəhalətin, savatsızlığın pisdə ilmin konkret nəticələri olur. Bəli. Bu gün tutaq ki, günün bu saatında yüzlərlə, bəlkə də minlərlə insan falçıya gedir. Bəlkə də 10 min vəsait falçılar bu insanlara onsuz da eşitmək istədiklərini deyirlər. Bu ənənə, bu mexanizm davam edir. Bəlkə bu fəlakətlə nəticələnmir. Amma düşünün ki, falçıların bu insanlara təlqin elədikləri sosial əlaqələri necə zəəiflədir. Onlar adətən nə deyirlər? Səni qısqanırlar, paxıllıq edirlər. Kimsə sənə ə, sehr edib. Bu birincisi cəmiyyətdəki etibar mexanizmini sarsıdır insanlar He. arasında. Ola bilər ki, bu gözlə görünmür, çox yumşaq təzahür edir. Amma bu pandemiya kimi hadisələrdə məsəl bütün dünyada baş verir. Bu İngiltərədə Guardian yazmışdı. 20 ə, qısa bir müddət tərzində pandemiya dövründə 20 Iı, telefon bazasına insanlar daxil olmuşdu və hökumət ora qoşun yeritmək məcburiyyətində qalmış. 5C-nin zərərini 5C halbuki onlar orta məktəb fizikasını oxusalar, radiokommunikasiya qında elementar məlumatları olsa, ionlaşdırıcı radiasiyanın hansılar olduğunu bilsələr, onlar o iddialara gülüb keçərlər. Yəni birinci məsələ budur ki, biz ıı, elmin ıı, elmin savadsızlığının, elm səvadının çatışmazlığın, çatışmazlığının konkret nəticələrini görə bilmirəm. O problemlərin hamısının əksinə əslində əlaqələndirmək olardı və mətbuatın da vəzifəsi budur ki, bu problemlərin səbəbini təhlil etsin. Sadəcə Hı -hı. bunlardan e, quru xəbər hazırlaması, statistik məlumat hazırlaması. Birinci problem budur, ikincisi e, mən bir dəfə sosial şəbəkələrdə yazdım, müraciət etdim bütün böyük portalların və qəzetlərin redaktorlarına keçsiz bir sütun açın. Elmi xəbərlər Xarici dilləri bilən jurnalistika fakültəsində oxuyan bir tələbə cüzi bir qanarar ödür. Həm onun dəstək olmuş olarsınız, həm də o sizə xəbərlər tərcümə edər, bəzən özü də şərhlər edər, formalaşmağa başlayır. İndi siz çünki bu elmi kommunikasiya məsələsi ə, Amerikada bəzi universitetlər istisna olmaqla, bir də Emin müəllim bizdə tədris eləyir. Çox az, yəni belə bir ixtisas yoxdur. Daha Əli. çox alimlər jurnalistika ilə məşğul və ya jurnalistlər alimliklə məşğuldur. Roman Dəssalarla bu mətbəat orqanlarında bir tərəfli qaydada götürülən müşaibələri, yayılan xəbərləri gördüm. Mən onlara etiraz haqqı istifadə etmək istədiyimi dedikdə, onlar məhəl qoymadılar. Hı -hı. Halbuki ciddi bir psevda elmi iddianı yayırdılar və çox inandırıcı şəkildə yayırdılar. Də yəni onlar üçün maraqlı deyil, insanlar aldanır, ə, nəsə problem yaranır olar, baxır ki, hə, bu IP gətirir. Yenə hamısı sizin dediyiniz o sosial məsuliyyətdir. Bəli, bayağı. üçüncü məsələ isə elm anlayışı. İndi bizdə yenə elmi təbliğ edən müəyyən qruplar yaranıb. Yenə o az olan marağı artıq istismar etməyə başlayıblar. Niyə görə? Daha çox elə bilinir ki, elm hər mövzuda çox qısa və əmin cavablar verməkdir. Şumerlər türkdürmü? Bu dedi həvəyə yox. Etrusklar türkdürmü? Moğol ordusu necə qurulmuşdu? Məsələn, istənilən mövzunu soruşursunuz, zərzəllər nə vaxt olacaq? bu insanının bəzi insanların çox qısa, həmin cavabları var. El bu deyil. Və ya səhifə açırlar, məsəl üçün yazırlar ki, Almaniyada filan laboratoriyada filan zərləcək kəşf edildi. Bu bu elmi xəbər deyil. Elmin konseptual hissəsi, mühafizə hissəsi öyrədilməlidir. Səbəb-nəticə əlaqəsi göstərilməlidir. Biz yaddımda Sovet dövründə bilik dedikdə daha çox faktoloji biliklər nəzərdə tuturdu. Dünyanı nəzəmçayı, Pernon partaqdı maqtrinin əsl adı və bunlara cavab verən insan bilikli insan sayılır. Bu gün də hələ də hə. faktoloji, faktoloji bilik yəhmiyyətlidir. Amma konseptual bilik olmadan o faktoloji bilik elm sahədinə çevrilə bilməz aydındır. Yəni sadəcə press-reliz və xəbərlər yazmaqdan ibarət olmamalıdır həmin elmi kommunikasiya ilə məşğul olan jurnalistlərin üçün. Həm o dil üslub cəhətdən sadə olmalı və səbəb-nəticə əlaqələrini də sökə bilməlidir. Əmin bəy, siz Yalçın müəllimin də qeyd etdiyi kimi AD universitetində Elm və texnologiya kommunikasiyası adlı bir dərsin tədrisinə başlamısınız. Maraqlıdır ki, həmin o tədris proqramında hansı mövzular ələ alınır və bu tədris proqramını tamamlayan tələbələrin hansı bilik və bacarıqları əldə etməsi hədəflənib? Çox sağ olun suala görə. Əslində həqiqətən unikal dərstir və mən Bəli. inanıram ki, təkcə Ad universitetində deyil. Ən azı jurnalistika tədris edən universitetlərdən hamısında bu dərs olmalıdır. Çünki bayaqdan danışdıq ki, media sahəsində hansı çətinliklər var. Hansı ə, istiqamətlər üzrə? Onu, onu ə, bir hissəsini deyə bilərəm, əlbəttə yox. Bizim vaxtımız yoxdur hamsını. Məsələn biz tələbələrlə də çox yaxşı tələbələr var. Mən yəni çox ə, yüksək qiymətləndirib onların həm ə, fəaliyyətini, həm də aktivliklərini. Əm, məsələn, ə, biz bir ortada araşdırma apardıq ə, tələbələrlə Azərbaycanda el muzeyləri, muzey mərkəzləri var mı, nə vəziyyətdədir, hansı etapdadır və belədir. Çünki el muzey mərkəzlərinin inkişaf etapları var və biz bəyan edirik ki, müasir deyək ki, dünyada yayılmış tendensiyaya uyğun bizdə neçə muzey var. Və əfəsus ki, çoxlu muzeylər var ki, belə deyək də, dünyada 20-ci əsrin 20-ci-30-cu illərinə uyğun konsepti hələ də qalmaqdadır. Dəli. Yəni heç də dəyişmir. Bu bir istiqamətdir. Digər istiqamət məsələn kommunikasiya yolları və yaxud da ki, qlobal istiləşmə. İndi Azərbaycanda keçiləcək COP29-la bağlı mövzularımız var. Və yaxud da biz müzakirə edirdik psevdoelm və yaxud da yalançı elmin fərqləndirilməsi və ö, konspirasiya nəzəriyyətçiləri ilə necə kommunikasiya qurmaq lazımdır. Uh -huh. Qeyd eləliyim ki, mütləq şəkildə he, yəni heç vaxt konspirasiya inanan adamları aşağılama olmaz. Uh -huh. Mütləq kommunikasiya olmalıdır. İnsanlar özü seçsin ki, hansı tərəf düzdür və hansı dəlillər gətirir. Digər məsələlər var. Məsələn, biz ö, e, mədəniyyət və incəsənət məsələlərinə də müzakirə edirik. Çox yəni mövzularımız var bununla bağlı. Dünyada Yəni ki, bu art deyirik də, science art, yəni elmi e, incə sənət e, yaradıcılıq sahəsi. Necə inkişaf edib, hansı nümunələr var və o necə təsir edir, e, belə deyək, həm elmə, həm də cəmiyyətə. E, science fiction, yəni bu elmi fantastik elmi fantastik filmlərin fantastic. təsiri. Məsələn, belə baxırıq ki, biri var fantastik, biri də var elmi fantastik. Onlar çox fərqlənir. E, niyə? Çünki əslində elmin inşafı üçün mütləq fantaziya lazımdır, çox Bə maraqlıdır. Və elmi fantastik filmlər həqiqətən də yeni nəsilləri, yeni belə deyək, uşaq böyük fərq eləmaz, yeni elmə gələn, birinci elmə gəlməyə hüqum edir. İkincisi də e, hansı istiqamətdə araşdırma aparmaq, düşünmək olar. Bax, buna kömək edən bir vasitədir. Afsus ki, heç bir Azərbaycanda yoxdur, ona deyim. Məsələn, mən inanırıram ki, Azərbaycan çəkilən serialların bir neçəsi elmi fantastik olsu və yaxud da elmi olsa heç olmaz. Yəni həssə bir ə, alimin həyatıyla bağlı olsu. Hə bu insanlar da həm oxşama, həm istə, bu sahəyə maraq oyadır. Mən mən inanıram ki, bu həm də bu kommunikasiya vasitəsidir. Mütləq olmalıdır. Çox təşəkkür edirəm. Həqiqətən bu dolğun müzakirəyə görə çox sağ olun ki, vaxt Biz ayırıb gəlirdiniz. Sizə gəl təşəkkür edirəm mövzuyə vaxt ayırdığınız üçün. Xoş idi. Dostlar, beləcə daha bir buraxılışımızın da sonuna gəldik. Əgər bugünkü verilişimizi izləmək imkanınız olmayıbsa, YouTube kanalımıza daxil olaraq oradan baxa bilərsiniz. Hələlik.